Bütün dünyanı bürüyen böhrandan her ülke bir cürə yaxa qurtarmağa çalışır. En çok əziyyət çeken ülkeler ise ciddi enerji ehtiyatlarından asılı vəziyyətdə olanlardır. Bu ülkelerde iqtisadiyyatın ciddi çöküşü ile beraber əhalinin sosial durumu da pisləşir. Avropa Büromuzun gönderdiği video materialı izleyelim. Elbette her bir iqtisadiyyatın enişi de yükselişi de məntiqli prosesdir. Daimi yükseliş veya eniş olmur. Bəzən isə bu təşviş doğrucu rəqəmlərlə ölçülür. Hazırda dünyanın aparıcı iqtisadiyyatına malik olan ölkələrdə mənzərə belədir. Ən çox ziyan çəkənlərdən biri isə Almaniyadır. Rusiyadan aldığı ucuz qaz və neftin hesabına sürətli yüksəliş əldə edən Avropa nəhəngi indi bunun əziyyətini çəkməkdədir. Təkcə Almaniya üçün deyil, əksər Avropa ölkələri üçün təcili alternativ yollar axtarılır. Yeri gəlmişkən bunlardan biri də Azərbaycanla əlaqələrin genişləndirilməsidir. Bəli, mövcud situasiya heç də asan deyil. Bəllidir ki, bu bütün dünyada gedir və səbəbləri də məlumdur. Hazırda əsas çalışmalar o istiqamətdə gedir ki, siyasətlə iqtisadiyyat birləşib həll yolunu tapsınlar. Beynəlxalq durum bunu tələb edir. Yeni partnerların tapılması və əlaqələrin mövcud olduğu partnerlarla əməkdaşlığın genişləndirilməsi prioritetdir. Buna ən yaxşı misallardan biri elə bu günlərdə Azərbaycanla əldə edilən yeni razılaşmalardır. Düşünürəm ki, Azərbaycandan enerji resurslarının idxalının artırılması ilə sənayeni xeyli dirçəltmək mümkün olacaq. Ağır sənayenin xilas edilməsi iqtisadiyyat üçün həyata əhəmiyyət daşıyır. Amma bundan da vacib məsələ var. Əhalinin sosial durumu. Təəssüf ki, bu istiqamətdə atılan addımlar hələlik lazımi effekti vermir. Təəssüf ki, məmnunluq yaradacaq bir şey deyə bilmirəm. Bir tərəfdən korona yoluxmaları artır, bir tərəfdən qiymətlər sürprizlər edir. İlk dəfədir ki, mən həyat yoldaşımla bu yay səyahətə getməyi təxirə saldıq. Ona nəzərdə tutduğumuz pulu saxladıq ki, bir neçə aydan sonra kommunal xərclərə hazır ola bilək. Stres yaradan durum da elə budur. Nə analitiklər, nə dövlət rəsmiləri durum barədə konkret bir söz deyə bilmirlər. İnsanlara isə bu lazımdır. Heç kim bilmir ki, sabah ərzağı və yaxud yanacağı hansı qiymətli alacaq, kommunal xərcləri hansı tariflə ödəməli olacaq. Əsas diqqəti qənaətə yönəltmişəm. Avtomobildə maksimum dərəcədə imtina edirəm. Hələ burada durum nisbətən yaxşıdır. Ötən aya qədər mən İsveçdə işləyirdim. Orada qiymətlər ümumiyyətlə fantastikdir. Məcbur olub geri, Berlinə gəldim. Hələlik göz önündə olan odur ki, ilkin tədbirlər kimi bəzi xərclərdən imtina edilir. Bura hətta gecələr binaların işıqlandırılmasından tutmuş, ictimai hovuzların sayının azaldılmasına qədər tədbirlər daxildir. Soyuq aylarda isə əksər saunalar bağlı qalacaq. İlk baxışdan xırda görünsə də, nəticədə xeyli enerjiyə qənaət edilir ki, bu da ən azı önümüzdəki bir il üçün həyatı dərəcədə vacibdir. Şahin Abbasov, Vina Paul, ATV-nin Avropa Bürosundan, Berlin, Almanya.